Sarayda ev axtaran dəyərli izləyicilər, təqdimatı sona qədər izləyin. Bakı-Sumqayıt yoluna 300 metrlik məsafədədir. Ərazini izah edəcəm sizə. Bakıdan gəldikdə saray postuna çatmamış. Bakı-Sumqayıt yolunun 300 metrliyindən də bir megastora çatmamış. Yolun sağ tərəfindədir. Demək olar ki, qapısının ağzına kimi asfalt yoldur. Bir 20 metrlik qruntova şebenli yol var. Həyətyanı sahə bu qaydadadır. Bir 3 maşın daxil ola biləcək, 4 maşın daxil ola biləcək bir həyətyanı sahə var. 40-ın 40-a təməl üzərinə inşa olunub. Baxın, qoşa kubik yuxarıdan beton kəmər. Bu evdə satışdadır. O evin qiyməti 72 min manat. Hazırda çəkib təqdim etdiyim evin qiyməti isə 70 min manatdır. Qiymət fərqi məhəlləyə ön tərəfə baxıb baxmamağına görədir. Dəhliz sistemi istipoldur. Dəhliz, mətbəx, sanuzel istipoldur. Solla başlayaq. Burada geniş bir mətbəx sahəsi var, orası 3-ün 4 ölçülərində. Burada belə bir yataq otağı, otaqlarda istidirmə radiator vasitəsilə həyata keçiriləcək, batareyalar quraşdırılmalıdır. Burada növbəti belə bir yataq otağı yerləşməsi idealdır, qeyd etdiyim kimi saray postuna çatmamış Bakı Sumqayıt yolunun 300 metrliyindədir. Qiyməti 70 min manatdır. Sənəd paket kupçada qaz, su, işıq fasiləsizdir. Mərkəz kanalizasiya var. 3 nömrəli məktəbə olduqca yaxın bir məsafədədir. Sarayda 3 nömrəli məktəbə çox yaxın bir məsafədədir. Bu otağı da görürsünüz, burada da televiziya xətti, kondisioner xətti çəkilib hazır vəziyyətdədir. Paket kupçalı dövlət ipotekasına yararlı evdir. Ətraf da tamamilə hündür böyük evlərdən ibarətdir. 99% evimizin ilkin qiyməti 70 min manat da alıcılarla qiymətdə razılaşma mümkündür. Əlaqə saxlamağı unutmayın dəyərli dostlar. Sağ olun hələlik.